Gelin ya falaşın, gelin gelin buraya. Salam meleğim, gelin. Gel bir dua verelim burada. Bu telefon yanalım. Bir sen لدينا ولجميع المؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات سيما إلى روح المرحوم المبهور المنبيه بحق نبينا وبآله بحرمة سورة الفاتحة. Qəhrəmanımıza, milli qəhrəmanımıza, Dövlətsərdə Cəbrailin demək olar ki, Mövlud günüdür, ad günüdür. Allah-u Teala mübarək eləsin, Allah-u Teala cəmin şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, əskərlərimizə, zabitlərimizə olsun, birliyimizi, vəhdətimizi əbədi eləsin inşallah. İnşallah Allah nəsib eləsin, buradan gedəcək Fəxri Xiyabana, Şəhidlər Xiyabanına, ikinci Fəxri Xiyabana. Orada həm şəhidlərimizin dua edəcəyik, həm də ki, qəhrəmanımızı orada yad edəcəyik. Kimi nə ürək sözü olar, danışıq olar, inşallah tədbirimiz orada davam edəcək. Allah razı olsun, Allah köməyimiz olsun. Allah rəhmət eləsin. Yığışdığımız şəhid Dövlətsadə Cəbrail Dövlət oğlu artıq bugün onun həm doğum günüdür, həm anım günüdür. O niyyətlə biz bura yığışmışıq. Bu müqəddəs ziyarətgaha yığışmışıq. Pirə gəlmişik, ocağa gəlmişik. Şəhidlər xiyabanı artıq minlərlə, yüz minlərlə, milyonlarla Azərbaycanlının dua etdiyi bir yerdir. Və bir yerdə ki, insanlar, müqəddəs insanlar uyurlar. Bir yerdə ki, dualar oxunur, Quran ayları oxunur, Peyğəmbər yada salınır, şəhidi haqqında danışılır. Bu yerlər, o torpaqlar da müqəddəs sayılır. Demək olar ki, biz son zamanlar müqəddəs ziyarətgahlarımızın iyin
Şəhidlər xiyabandan aldı. Məşədin də, Kərbalanın da, Həccin də. Şəhid elə bir varlıqdır ki, Allah onu Quranda tərif edir. Şəhid elə bir varlıqdır ki, Peyğəmbərlərimiz onu tərif edir. Şəhid elə bir varlıqdır ki, imamlar onları tərif edir. Bugün bu ölkədə, bu məmləkətdə yaşayan hər bir şəxs, hər bir peşə sahibi məhz bu şəhidlərimizə, qazilərimizə, ordumuza, dövlət başçımıza biz borcluyuq ki, biz bu şəkildə burada rahat, başı dik, artıq şəhidlər xiyabanına gələ bilirik. Keçən ilə kimi biz şəhidlər xiyabanına gələndə, xeyir işlərimizdə, yas məclislərimizdə, hər hansı bir əlamətlər bir günlərdə biz onları qeyd etsək də, kədərli də olsa, qəmli də olsa, sevimli də olsa, amma bir məqam vardı ki, biz bütün bunları göz yaşı ilə, qəmlə, ürəyimizdə bir niskil vardı, bir həsrət vardı, baş aşağı. Amma bugün burada uyan şəhidlər, bu qəhrəmanlar, bu igidlər bizə bir baş ucalıq gətirdilər. Bizə sevinç xəbəri gətirdilər, bizə müjdə xəbəri gətirdilər. Canları, qanları bağısına bir ailənin yox, bir evin yox, bir kəndin, bir şəhərin yox. Bütövlükdə 10 milyonluq, 80 milyonluq Azərbaycanlının qəhrəmanına çevirdilər. Bu xalqı qəhrəman elədilər. Bunu bacardılar. Nələrin hesabına, öz canları, qanları bağısına. Bugün hamımız biz bunlara təşəkkürük, bunlara minnətdarıq. Bunların əzizlərinə, doğmalarına minnətdarıq. Şəhidlərin valideynlərinə, yaxınlarına, əzizlərinə deyir ki, başlarını diş tutsunlar. Nə qədər bu üç rəngli bayraqlar dalğalanır, bu xalq, bu millət bu şəhidləri unutmayacaq və unutmamalıdırlar. Qarşımızda baş əyirik, təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Elə qısa danışım, Dövlətzadə Cəbrayıl o qəhrəmanlarımızdan olub, o igidlərimizdən olub ki, siz bilirsiniz, müharibə gedə-gedə bizə böyük bir qəhrəmanlıq göstərən Azərbaycanlı balası Dövlətzadə Cəbrayıl haqqında məlumat verəndə o düşmən tərəfə keçib, düşmənin neçə böyük rütbəli məmurunu, generalını, polkovnikini orada cəhənnəmə vasiləmişdi. Və ilk qələbə xəbəri gətirən, qəhrəmanlıq xəbəri gətirən və öz canını qurban verən qəhrəmanlarımızdan biri olub Dövlətzadə Cəbrayıl. Mən həmişə şəhidlərin adlarına baxanda görürsən ki, o adlar ki, onlara qoyulub, təsadüfən qoyulmayıb. Gələndə Adrüstüm əminlə danışırdıq, Cəbrayılın adı babasının adıdır, qoyulub Cəbrayilə. Amma kimsə də babasına da o adı qoyubsa, o da düşünüb, fikirləşib bu adı qoyub. Cəbrayıl dinimizdə, inancımızda o müqəddəs mələklər ki var, Cəbrayıl müjdə xəbəri gətirəndir, Peyğəmbərimizə xəbər gətirən bir mələkdir, o adı qoyublar. Və bizim işğalda olan rayonlarımızdan birinin adı Cəbrayıl idi. Çox maraqlıdır ki, həm Cəbrayıl bizə şad xəbəri gətirdi öz ölümünə, həm də ki, ilk azad edə biləcəyimiz rayon da Cəbrayıl oldu. Cəbrayıl rayonu bizə digər rayonlardan azad olması barədə müjdə xəbəri verdi. Biz bir daha təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Burada bizim ruhanilər iştirak edir, burada bizim ziyalılarımız iştirak edir. Həm Sumqayıtın, həm Azərbaycanımızın idarə müəssisə rəhbərləri buradadır. Burada bizim 1-ci Qarabağ müharibəsində iştirak edən qazilərimiz buradadır. Burada bizim şəhid valideynləri buradadır. Burada da dayanıblar elə. Hamısına təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Kiminsə ürək sözü ola bilər, buyurub danışa bilər, söhbət edə bilər. Çünki bu şəhidlər haqqında danışmaq nə qədər çətindirsə, bir o qədər də şərəflidir. Çünki bunlar bizim qürur yerimizdir, bizim şərəf yerimizdir. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Hələ xüsus məzarına toplaşdığımız Cəbrayıl dövlət oğluna Allah Teala inşallah ruhların şad eləsin. Ruhlarını bizə şəfaətçi, duacı eləsin. Doğrudan da hacı qeyd elədi. Böyük haqq qoyub boynumuza istər bu şəhid qardaşımız, istərsə də bütün vətən yolunda olan şəhidlərimizin hamısının qarşısında biz baş əyirik. Onların valideynlərinə, əzizlərinə, yaxınlarına Allahdan səbir diləyirik. Allah təala inşallah o Qarabağda müqəddəs yerlərimizi, məscidlərimizi, ümumiyyətlə ziyarətgahlarımızı, bəli, pirlərimizi İnşallah ki, o abadlıq işləri, yenidən qurma işləri gedir və inşallah həmin yerlərə Allah Teala qismət eləsin, gedək, oraları ziyarət edək. Allah Teala inşallah o şəhidlər ki, ümumiyyətlə istər bu 44 günlük vətən müharibəsində, istərsə də elə əvvəldən
olan 90-cı illərdə olan şəhidlərimizə Allah Taala hamısını qəriqə rəhmət eləsin. Həqiqətən də böyük bir məqamdır, şərəfli ölümdür. Allah Taala belə ölümü hər insana qismət eləmir. Doğrudan da hacı qeyd elədi. Bu şəhidlər öz adları ilə də seçilir, öz belə deyə qəhrəmanlıqları ilə seçilir və Cəbrail qardaşımız həm adı ilə, həm qəhrəmanlığı ilə, fədakarlığı ilə seçilir. Ümumiyyətlə Azərbaycanımıza, Sumqayıt şəhərinə, Corab qəsəbəsinə həqiqətən də gurur mənbəyidir, fəxr olması bir qəhrəmandır. Allah Taala bir daha yaxınlarına səbir versin, özünə rəhmət eləsin. Allah Taala ruhun bizə inşallah duacı eləsin. اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم يا رحمن يا رحيم Məğrur gedən şəhidlərə Səlam olsun Şəhidlərə səlam olsun Fəda Rəbbim qonağına Yetib Kövsər bulağına Oğul o da bir günlər idi Nazlı gündə çəkərdim O da bir günlər idi Ay bala Getdiyin yolda nə gər Gec qeydərdim vətənə Bala Getdiyin yolda nə gər Gec qeydərdim vətənə Mən ölərdim, dirilərdim, o da bir günlər idi, günlər idi. Oxuyan vəqtidə Qur'an, danışan vəqtidə söz, gül budağından öpərdim, balam, o da bir günlər idi. Oğul, oğul, bala mən deyərdim sənə, dərdi dilimi səndə mənəm. Gül deyib güləşi dərdiyim, o da bir günlər idi, günlər idi. Çölləri məzlum dolanan şəhidlər, şəhidlər. Cəbhədə qanə boyanan şəhidlər, şəhidlər. Çölləri məzlum dolanan şəhidlər, şəhidlər. Çölləri məzlum dolanan şəhidlər, şəhidlər. Cəbhədə qanə boyanan şəhidlər. Əziyyətlərini halal eləsin. Çox sağ olun, Allah razı olsun bu günləri huzurunə yad elədik. Bu məvhud günlük Cəbrailin. Düzdür, mənim üçün qarışmaq çətində olsa, mən o əziyyəti keçən insanlara təşəkkürümü bildirirəm. Əziyyət çəkib gələnlərə təşəkkürümü bildirirəm ki, çox sağ olsun. Yad elədilər bu günləri, bu şəhidlərimizi. Həmçinin Cəbrailin mövlud gününü yad elədilər, qeyd elədilər. Sağ olun. Çox sağ olun. Allah qalın. Orada qalışır inşallah. Yol verin bir daha. İdarə rəisimiz. Allah rəhmət çıxsın. Allah'a emanet olun.
Allah şahidimize rahmet eylesin. Bir Vətən qarşısında xidməti, şücayəti, qəhrəmanlığı bütün ölkə bölgəsində bilinir. Onun az yaşda göstərdiyi bu şücayət digər vətən oğullarına nümunədir. Allah onun məkanı cənnət eləsin, məqamı yüksəklərə qaldırsın. Allah rəhmət eləsin. Allah razı olsun. Bu övladlarımız bizim elə bir gənc nəsil üçün bir nümunə oldu. Burada körpə balamız var, qız balamız inşallah. Onun da ürək sözü var. Bu desin ürək sözün. Hamı tanıyır Cəbrayılı. Her oğullar barmaq sayı. Böyüdü hala zəhmət ilə. Anırıq onu rəhmət ilə. Var olasın. Biz Ürkəl Məndəcəm, biz Corab cəmaati, şəxsən mən fəxr edirəm ki, mənim kəndimdə belə bir oğul çıxdı. Təkdik belənçə cahillərlər, belənçə ürəkli insanlarlar ki, düşmənin o boyda vəzifəli şəxslərini hələ öz saatda düzotlarında öldürüyordu. Corab kəndi həməşə öz cürəti ilə, öz kəndin, öz qiriyyəti ilə həməşə sayılıb, seçilib. Hamımız öləcək, hamımız dünyadan gidəcək. Ancaq bunlar daim yaşayacaqlar. Daim bunlar da şehirlərdə, nağıllarda, dəstanlarda bu qeyddən ad çəkiləcək. Ona görə də yenə deyirəm ki, hamısı Allah rəhmət etsin, çox danışmaq istəmirəm. Mən yenə deyirəm, fəxr edirəm bir coradda ki, mənim kəndimdən bələnçi yiğitlər çıxırlar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Valla bizim tədbirimiz Corab kəndi. Əllər və Maldə Vətən Müdafiəsi İctimai Birliyi, Sumqayır Şəhər Şöbəsi sədri olaraq, bizə təşkilat olaraq hər belə deyək, qardaşımızla bütün şəhidlərimizə Allah rəhmət eləsin deyək, başımızın sadədir, bütün şəhidlər ölməzdir. Biz də fəxr etdik ki, özlə oğullarımız öncə qədər erməni daşaqlarına qarşı cücətli göstərdilər, köçünüb müharibə dövründə tutuqlarımızı erməni daşaqlarına azad etdilər. Biz də bütün şəhidlərimiz Allah rəhmət eləsin deyirəm, valideynlərin istəyirəm, dinləyirəm, nə deyə bilərəm? Fəxrimiz, başımızın tarzı bütün şəhidlərimiz. Mən də birinci Qarabağ müharibəsi qazisi kimi gəncliyimizlə fəxr edirəm. Belə oğlanlarla fəxr edirəm, bəli. Biz heç düşünməzdik ki, bizim belə gəncliyimiz olacaq. Həqiqətən. Amma indi düşünəndə, bunların əməllərini görəndə onlar bizdən də xeyli qabağa gediblər. Və onların qarşısında baş əyirəm, hər birinin qarşısında. O cümlədən də bizim Cəbrayıl balamızın, bəli, onun şəhadəti mübarək olsun. Allah rəhmət eləsin. Allah dünyasını versin. Gənc müəllimin təşəbbüsümlə bura gəldim, sizlərə qoşuldum. Bizim üçün bu çox böyük həm itkidir, həm qürurdur, həm şərəfdir. Mən Mədəniyyət Nazirliyinin Kino Şöbəsinin və Salmanı Studiyasını təmsil edirəm. 2010-cu ildən bəri ölkə başçısının sərəncamı ilə Azərbaycanın Milli Qəhrəmanları silsiləsi filmlər çəkilib və 1-ci Qarabağ müharibəsində 95-dən çox film çəkilibdir. Və Tovuz hadisələri, sonra da 2-ci Qarabağ müharibəsi, Vətən müharibəsi haqqında da studiyada filmlər çəkilir. İnşallah, yəqin ki, Cəbrayıl haqqında da çox tarixi, mühtəşəm bir film çəkiləcəkdir. Mən bura gələndə bayaqları inanırsınız, sanki elə bir his keçirdim ki, sanki onlar özləri sağ bizi qarşılayırlar və mən bu yaşımda utandım yaşamağa. Çünki bizim evladlarımız yaşındadır. Adam onların yaşından çox yaşamağa utanır. Yəni onlar bizim bu torpaqda ayaqlarımızı yerə basıb gəzdiyimizə görə haqlarını bizə halal eləsinlər. Onların sayəsində nəfəs ala bilirik. Yerləri cənnətdir. Bayaqlar dediyi kimi, mənim üçün şəhidlər xiyabanı mənim üçün Kərbəladır, Məkkədir. Bura mənim üçün Kərbəladır, Məkkədir. Yəni, bundan böyük zirvə ola bilməz. Hər insan da o zirvəyə çata bilməz və hər şəhidin üzünə baxanda o qədər nur var, o qədər ilahi bir sima var ki, sanki Tanrı onları kamilliyə çatdırıbsa, ola öz yanlarına aparıbdır. Yenə deyirəm, haqlarını bizə halal eləsinlər və sizin qarşınızda nənə, siz dediniz ki, siz böyütmüsünüz, baş əyirik. Bütün millət, bütün Türk dünyası, bütün nəfəs alan Azərbaycanda
şehit analarının, şehit hanımlarının, şehit evlatlarının karşısında baş eğilir. Biz sizin karşınızda borçluyuz. O borcu ölünceye kadar verebilmeliyiz. Bu kadar. Çok sağ olun. Allah razı olsun. Benim oğlum kahramanlık eder. Benim hem mecun gururdu, hem de yattan çıkmıyor. Allah bütün şehitlerimizi rahmet eylesin, gazilerimize can sağlamayasın. Cebrail mecun bir başka cüreydi. Ben o yattan çıkartabilirim. Başınız sağ olsun. Allah o dünyasını versin, cennet mekan olsun. Uşaqlı olarak ben de demek istedim ki, uşaqlıqdan bağımdan bir yerde görmüşüm. Yani bir bağlı dayıoğludan çok kardeş olmuşuz sanki. Yani onun kimi mert, qeyrətli, şərəfli bir dayıoğlu olmağa göre çok fəxr edirim onunla. Allah rahmet eylesin. Cəmi şəhərlər, Allah rahmet eylesin. Mevlut günlə yoluşmuşuq. Ümumiyyətcə şəhidlər hamısı müqəddəsdir. Şəhidlər bizim için hamısı müqəddəsdir. Bütün şahitleri biz hamısının karşısında həmişə baş aymaya hazırıq və əyirik də. Fərq eləməz istər 90-cı illər olsun, istər bu 2-ci Qarabağ 44 günlük müharibəmiz olsun. Bizim üçün bunlar şərəfdir, bunlar bizə şərəf bəxş elədi, başımızı uca elədi millətlər qarşısında, dünya qarşısında. Odur ki, Cəbrəl Dövlətzadə mənim qohumumdur, mənim bibim nəvəsinin nəticəsidir bu. Bibim nəticəsidir, bibim nəvəsidir. Elə bu nəsildə olub, bu nəsildə həmişə cüzayətli insanlar olub. Ümumiyyətlə, Corad kəndinin adı da elə cürətdir, cürətlilər kəndidir. O, babası da onun sahib də idmançı olub, böyük bunların dayıları olub. O, böyük pəhləvan olub, hələ heç vaxtı da yəni küləyə yerə deyməyib. Bu cüzayətli olub bu nəsildə həmişə. Mən bugünkü gündə Cəbrailin dünyaya gətirən valideynlər qarşısında baş əyirəm ki, atası, anası, olan hamısının qarşısında. Belə evlatları bizə bəxş eləmişsiniz, sağ olun, var olasınız. Azərbaycan qadınları, bütün sağ olsun ki, belə bir evlatlar bəxş eləyiblər Azərbaycana, belə bir icid qəhrəman evlatlar. Sağ olun. Allah razı olsun, Allah razı olsun. Dünya müstəvisində başımızı uca elədilər bir millət olaraq. Öz qanları ilə tarixi yazdılar. Mən o demək istəyirəm ki, onun babası sahib, özü şücaətli, özü cürətli bir adam idi. Elə onun nəvəsi də ona oxşayır. O demək istəyirəm ki, sahib elə bir mənim qardaşım onu əvvəlcədən elə bir hazırlayırdı ki, belə şücaət göstərsin. İlk gündən bu adam deməli, ilk olaraq cavanlara örnək kimi belə şücaət göstərib, daxil olub elə bir ki, düşmənin qərargahına orada bir neçə nəfəri məhv edib. Bu onun hər də bir də onun bu deməli özünün o şücaətindən başqa o başqalarına da deyib ki, mən cavana siz gedin, mən özüm bu işi həll edəcəyəm. Görün ki bu 18-19 yaşında olan uşaqda belə şücaət, belə qəhrəmanlıq özü elə tarixə yazılası bir şeydir. Bu Yahya müəllim dediyi kimi elə Corad qəsəbəsində daim belə şücaətli qəhrəmanlar olub, elə 1-ci Qarabağ müharibəsində də, 2-ci Qarabağ müharibəsində də. Deməli bu kəntin özünün yetişdirdiyi qəhrəman övladlardan biridir. Allah onu rəhmət eləsin. Allah indi qalanlarına can sağlığı, bizim bu qazilərimizə də Allah can sağlığı versin ki, bu işdə böyük şücaət göstəriblər, iştirak eləyiblər, düşmənin başını əziblər. O bizim prezident demiş ki, yəni, elə bu erməni bir millət deyil, onun başının üstündə həmişə dəmir yumruq olmalıdır. O dəmir yumruq da daim var, elə bizim qarşımızda olar heç nədir bizim Azərbaycan millətinin. Çünki belə oğullarımız var 18-19 yaşında. Allah rəhmət eləsin bütün şəhidlərimizə də Allah rəhmət eləsin. Allah köməyiniz olsun. Allah razı olsun. Zaman bir şəhidimizin, şəhidlərimizin ruhları şad və bilfal. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Allahümme rəhim mələkiyyə mədik.
إياكم وإياكم نستعين صراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن Şəhriz hakimiyyətinin rəhbərinə təşəkkür etmək istəyirəm. Bizim üçün bu gözəl şəraiti yaradan Firuzə müəllimə təşəkkür etmək istəyirəm. Zolat qəsəbə icra nümayəndəliyinə və bütün gələn qonaqlara hamınıza bir daha salamlayıram. Xoş gəlmişsiniz. Zolat qəsəbəsində tarixi boyu Zolat kəndi deyə Zolat kəndimiz tarixə nəzər salsaq həmişə igid qəhrəman övladlar yetişdirib. Qafqaz İslam ordusundan belə şəhidlərimiz, qazilərimiz olub. Birinci Dünya müharibəsində, İkinci Dünya müharibəsində qazilərimiz, veteranlarımız, şəhidlərimiz, itkinlərimiz olub. Bu kənd Birinci Qarabağ müharibəsində 9 şəhid verib, onlarla qazisi var. Və ikinci 44 günlük müharibədə 10 igid qəhrəman verib ki, onlardan da biri Dövlətzadə Cəbrayildir. Bu Dövlətzadə Cəbrayil haqqında nəinki Azərbaycana, bütün qonşu ölkələr, bütün türk dünyası bu Cəbrayilin igidliyindən, qəhrəmanlığından danışır. Biz də Zolaq sakini olaraq, Azərbaycan vətəndaşı olaraq bu cür oğullarla həmişə fəxr eləmişik. Mən bir söz demək istəyirəm ki, Zolaq kəndi bayaq vurguladığım kimi daim igid qəhrəman övladlar yetişdirib, indi də yetişdirir və bundan sonra da vətəninə, millətinə, dövlətinə sadiq vətəndaşlar, sadiq övladlar yetişdirəcək. İlk öncə sözü vermək istəyirəm, Allah sözünə, Qurana söz vermək istəyirik ki, hadi sahibdən xahiş eləyək, Quranla məclisimizi ziynətləndirsin. أَوَلَمْ يَرَوْا أَنَّا خَلَقْنَا لَهُمْ مِمَّا عَمِلَتْ أَيْدِينَا أَوَلَمْ يَرَوْا أَنَّا خَلَقْنَا لهم فمنها ركوب
ولهم فيها منافع ومشارب أفلا يشكرون. Çok zor söz verdin. Ben de öz kendimin cemaatimin burada olan konaklar hamı salamıyorum. Cebrail'in kurumlarına, atasına, annesine başsağlığı verdim. Allah bu günü rahmet eylesin. O bugünkü günde bizim kendimizin adını ucalığa kaldırdı. Corat hem meşer öz kahramanlarına fəhverdi. Öz yiğitlerine. Bəzi tarixə düşür, bəzi tarixə düşmüyüb. Sovet döneminde birinci Vətən müharibəsinin 41-45'də mən uşaq idim. Orada məsəl üçün hər ailədən adam qalmamışdı, gelmişdi müharibəyə. Çoxsu da o çöllərdə şəhid oldu, qaldı. Heç bu qədər məsəl üçün adı çəkilmədi. Bugünləri mən öz dövlətimizdən, öz prezidentimizdən razı verirəm ki, bugünkü gündə heç niyyatdan çıxartmıyor, heç bir də unutmuyor. Zaman zaman dediğim ki, bizim coğrafımızda kahramanlar olub. Sovet İttifaqı kahraman olmasa, sonra sosialist emeği kahramanı. Vaxtı iken coğraf iki nəfər Sumqayıtda sosialist emeği kahramanı yetişdi. Bu coğraf olandı, hələ bir coğraf döyür, bu cür ər kəndidir. Bu cür ər kəndinin vaxtı iken öz yiğitləri, öz ər kişiləri olub. Bu gələn cəmaatın qabağına çıxıblar, onlar müharibə apardılar, dağ apardılar. Kəndin adını belə cürətlə, cürət kimi qalıb orada. Sonra Sovet Kimrusda gələndən sonra, Rus kansiləri gələndən sonra bu döngü oldu, ü, ə, ö olmadığına görə oldu bu cürət kəndi. Əslində bu cürət kəndidir. Öndə sözümüzü biz uşaq kimi, 19 yaşında, 18 yaşında bu yiğitliği ki bu göster. Hele benim oğlum işte diyor ki kesin gitsin o düşmenin olacaktır. Otağa, yere, zortağa, harakası gibi. Orada bu kadar, bu kadar bir kahramanlık alasın. Bunu hele benim her adamın işi diyor. Her oğlun işi diyor. Her kişinin işi diyor. Bu ancak her kişinin işi diyor. Bugünden gün o bu uşak bunu getirdi. Adın tarihe saldı. Daima biz, yani ben orada dedim ki hamımız ölecek, Allah hamımıza bir ömür verip o ömrü başa varandan sonra biz hamımız yattan çıkacak. Hatta Cebrail gibi yiğitler yattan çıkmayacak. Onlar ne kadar ki Azerbaycan var, bizim için elde bayrağımız var. Demek onlar hem işe adları çekilecek, hem işte bir kahraman kimi kaleme verecekler bu adlarını. Ben xahiş edirdim bizim yazarlardan, şiir yazanlardan, nağıl yazanlardan, destan yazanlardan ki bizim bu uşaq hakkında, bu yiğitliği hakkında şiir yazsın, destan yazsın, bir məqalə yazsın, bu yaddan çıkmasın. Deməli bizim bütün uşaqlarımız, gələcək nəsilimiz bu uşaqdan ibrət götürsün. Bizim indi adına yardım ki, bizim indi icraçından da, yerçindən da hamısına xahiş edirdik. Coğrafta bir küçah verir sonra ki o meselesi bu kahramanlığı gösterir, onun adına bir küçah olsun. Bir abidesindir, Allah nahidin, canın sağ olasın, bu çok çalıştı, bu işler de mesela için çok faal oldu. Coğraf küçük kent olsa, Respublikada ancak Afşaramda bir böyük kentdi. O 10 nefer mesela için dediğim gibi şehit verdi. Öyle şehit böyle böyle şehit vermedi. Diğer bir yandan mesela çünkü kaburgasın gülüye vermedi. Hamsi gitti gösterdi. Sücaet görkezdi. Zaten bir defterlik bir şehit oldu. Şehitli derecesini yükseldiler. Ben yine de öz cemaatimizden, öz halkımızdan, öz kentimizden çok razı veririm ki bugünkü günde bu Cebrail'i yattan çıkartmıyor. Bu Cebrail hem eşimizin kalbimizi yaşayacak. Bunlar artık biz yaşayırız. Bizden sonra gelen nesiller için de bir yazılı surette bir destanlar koyabilecek ki gelecek nesil de bilsin ki onların böyle bir cavan oğlu 19 yaşında, 18 yaşında cavan bir oğlan böyle bir yiğitliği görür. Ona göre de bütün ben cemaatimize, dünkü burada işler gelen yoldaşlara da hamısını öz minnettarını bildirin. Allah onu kendi kendine rahmet eylesin. Allah valideynlerine can sağlığı versin, sabır versin. Sağ olun.
kendi hakkına getirdim ki, Çorat kendi bütün sahelerde vatanına, milletine, halkına, layıklı evlatları yetiştirip, ister idman sahesinde, ister pedagoji sahede, ister incisənətde, ister hərbide, bütün sahelerde Çorat sakinleri, Çoratlılar belə deyək, həmişə öz sözlerini deyiblər, tanınıblar, kendimizi tanıdıblar. Ben indi Hacı Hüseyin əmi Allah can sağlığı versin, Aksaqqaldan sözümüzü dinledik. İnşallah ömrünün 40 ildən çoxunu pedagoji sahəyə həsr edən Zülfüqar o dost tam müəlliməyə söz vermək istəyirəm. O da kəndimizin adı bilsəydi, o da inşallah bizlərə məlumat verər. Euzubillahimineşşeytanirracim, bismillahirrahmanirrahim. Divara her birinizi hoş gördük. Ulu Corat torpağında gəncimizin şehadetinin ucalığına yığışan her biriniz karşısında başa eğren Allah her birinizden razı olsun ki bizim bu gənc balamızın şücaetine ışığına toplaşmışız. Benden önce danışanlar her biri, Allah razı olsun her birinizden, Hacı Rahat'tan başlamış Hacı Rüstem'e kadar herkes öz sözünü dedi. Ben belki de tekrar edeceğim ama burada ile sözler deyilir ki, bunlar tekrarlandıkça halkımızın baş yaklaşına kokmağa layık olan sözlerdi. Çünkü bizim Cebrail'imiz öyle bir hüner gösterip ki, bu bütün dünya üzere sayılan, seçilen bir hünerdi. Çünkü Hacı Rüstem demişken, elə cesaret, elə şücaet ancak soy kökten gelen, o güzel bir nümune olabilen bir şücaetti ki, o gücü çattı, bunu edebildi. Öz hemkarlarını, öz əsker yoldaşlarını, öz dövüş yoldaşlarını bütün bu çetinliklerden koruyarak, siz gelmeyin. Mən subayam, sizin arkada gözleyeniniz var. Bunun için de ürək lazımdır, bunun için de şücaət lazımdır, iradə lazımdır, səmimiyyət lazımdır, sədaqət lazımdır. Bunların hamısını özündə cəmləyən Cəbrailimiz təsdiq elədi ki, Azərbaycanın hər bir oğlu ayrı-ayrılıqda şanlı tarix yazmağa layıqdılar və yazdılar. 3000-ə yaxın bizim şəhidimiz oldu bu müharibədə. Allah mənfur ermənilərin öz fitnələrini öz başlarına salsın. Amma nə qədər şəhid varsa, bir o qədər tarix var, bir o qədər sənnamə var, bir o qədər şücaət dəstanı var. Bunların hər biri ayrı-ayrılıqda baş əyləsi, hər biri ayrı-ayrılıqda tarixdə öz sözünü deyən gənclərdir. Zabitlərimizdir, generallarımızdır, polkovniklərdir, yəni yüksək rütbəli şəxslərdirlər. Mən dünya hərb tarixinə belə şücaət yazdıra bilən gənclərə bugün gənclərimiz onlardan nümunə götürürlər. Möhtərəm Prezidentimizin bir gözəl sözü var, deyir ki, indi şücaət göstərən gənclər müharibədən sonraki dövrdə doğulanlar, dünyaya göz açanlardırlar. 2000-ci, əksər gənclərimiz 2000-ci ildən sonra dünyaya gələn uşaqlardırlar. Və bugün qalib ordunun, qalib ölkənin, müzəffər ordunun gəncləri sevinclə, fəxarətlə öz sələflərindən nümunələr götürəcək və bugün gənclərimizin ümumiyyətlə yetişməsi Prezidentimizin diqqət nəzərindədir və 17-ci ildən bilirsiniz ki, gənclərin yeni peşələr əldə etməsi üçün, yeni sahələrdə onların müxtələşməsi üçün müxtəlif sahələrdə tədbirlər həyata keçirilir. Bəli, qeyd edildi 2009 nəfər bizim 1-ci Qarabağ müharibəsində şəhidimiz olub və o təsadüfi deyil ki, o şəhidlərdə, bax bugün yenə Cəbrail və iç döyüşlərdə, əgər 27-sində döyüş başlamışdısa, 28-sində Cəbrail şəhid olmuşdu və yenə də 1-ci Qarabağ müharibəsində kəndimizdən birinci şəhid olanlardan biri də kəndimizdən yox, ümumiyyətlə ölkəmizdə Əsgərov Vasif adlı Çobanoğlu adlı bir şəhidimiz, onun da yeganə bir evladı qalıb. Və bütövlükdə bugünkü şəhidlərimizdə, yenə də bütövlükdə döndürəm ki, bizim şəhidlərimizin hər biri
sərnamə yazılası qədər şücaət göstərib. Və bir şeyi mən qeyd etmək istəyirəm. Burada o şəhidlərin o zirvəyə qalxmasında mən deyərdim ki, Əhl-i Beyt məktəbinin böyük xidməti var. İmam Hüseynçilər məktəbinin böyük xidməti var. Çünki şəhidlər o zirvəyə qalxdıqda, o zirvəyə yüksəldikdə ya Hüseyn deyil və etiraf edirlər ki, çoxlu şəhidlər su içmədən şəhidlik zirvəsinə dönüblər ki, qalxıblar ki, İmam Hüseyn susuz şəhid oldu, biz də su içmək istəyirik. Bunun hər birinin özlüyündə ayrı-ayrılıqda əgər xidmətləri varsa, mən başqa bir nöqtəndə mütləq vurulamaq istəyirəm ki, necə ki, biz deyirik ki, Qafqaz ordusunun yaranmasında bu müharibədə bizə Türkiyə nə qədər dəstək olmuşdursa, bu müharibə başlayan ikinci Qarabağ müharibəsi başlamışdan da öncə, yəni birinci Qarabağ müharibəsindən sona qədər, ikinci Qarabağ müharibəsinin sonuna qədər bu müharibədə bizə hər kəsdən çox dəstək olan türk qardaşlarımız oldu ki, Cənab Erdoğan hər yerdə, hər dəfə elan etdi ki, Azərbaycanın hər an yanındayıq. Bu, böyük qardaş kimi ordumuza, əskərlərimizə daha da şücaət verdi, onların daha da inamla döyüşməsinə şərait yaratdı. Və bircə variantı da vurgulayaq ki, əgər bizim xüsusi təyinatçılarımız Əli Yalın bu qayalara dırmaşaraq Əli Yalın Əlbəyaxa vuruşdan Şuşanı aldılar, əskərləri orada erməniləri məhv elədilər, ondan demiş ki, cəhənnəmə vasil elədilərsə, deməli burada həqiqətən də Allah ordusunun dəstəyi var. Allah bizi bu ordudan heç vaxt bir nəsib etməsin inşallah. Allah Teala dövlətimizin başçısına, Müzəffər Ali Başkomandanımıza bundan sonraki apardığı ardıcıl siyasətdə qüvvət versin. Allah müzəffər ordumuzu daha da müzəffər eləsin, daimi müzəffər etsin və qazilərimizə Allahdan acil şifalar. Şəhidlərimizin hər birinin valideyni qarşısında baş əyirəm, hər birinə Allahdan rəhmət edirəm. Təşəkkür edirəm. İndi də sözü Dövlət Sahibi Cəmriyyənin atası Dövlət Qardaşımıza vermək istəyirəm. Buyur, qardaş. Günləri, hər kəs bu da yüksək insanlara salamlayıram, təşəkkür edirəm, əziyyət çəkirlər, gəlirlər. Günləri, burada elə bir insanlar var ki, bəzi insanı demək olur ki, məsəl üçün, bu insan yaxşılır eləyir. Ancaq burada elə bir insan var ki, Lahid kimi qardaş var ki, mən deyək ki, şəhidlərin qardaşı. Ona görə ki, həqiqətən də şəhidlərlə qardaşlıq etmiş. Şəhidlərin əziyyətini çəkmiş. Çox sağ olsun. Hər bir insana çox sağ olun var. Amma, yəni müəyyən bir isim var ki, şəhidlər öz əməllərinə seçildiyi kimi bizim Nahid qardaşımız da əməllərinə seçilir. Yəni bunu, mən bu cümlə düşünürəm ki, bu şəhidlər bizim qardaşımız. Burada insanlarımız da var, bu günləri əziyyət çəkib. Bu cümlə bizə şərait yaradıb. Ürüdüm əlimə də təşəkkürmü bilirəm. Çox sağ olsun. Allah razı olsun. Yəni bizim icra başçısından da, kənd sovetindən də, yəni ola bilər ki, mənsə qeyd eləməyim. Amma İnanın ki, hamınıza təşəkkürünü bildirəm. Çox sağ olun. Allah sizdən razı olsun. Cəbrailə gələndə isə bir valideynlərin belə bir vəziyyətdə düşürlər ki, onlar yəni danışmaq mümkün olmayan bir şeydir. Orada ancaq ürək danışır. Yəni
ürəkdəki o qədər dolalı ki, yəni onu danışıb ifadə eləmək olmur. Yəni ürəyimizdə bizi yaşadırır, yaşadacaq. Yəni mən Cəbrayil yox, özümü bir dünyadan köçmüş kimi insan sayılır. Ona görə ki, Cəbrayil yaşayacaq. Amma mən düşündüyəcəm, elə bir ürəyimdə çətin, elə bir vəziyyətdə düşünürəm ki, mənə üçün bir valideyn kimi ağırdır. Bir dənə qürur verici Cəbrayilin əməlidir, dövlətimizə, vətənimizə layiqli evlad olmalıdır. Hər bir valideynin öz evladına qarşı məhəbbəti olduğu kimi, bizdə də evladımıza məhəbbətimizdir. Yenə də Allah şəhid valideynlərinə səbir versin, qazilərimizə can sağlığı. İnşallah bundan sonra bizim ölkəmizdə müharibə olmaz. Yəni, gələcəyinə belə bir valideynlərin çətin vəziyyətlə ya şəhid qəbul eləməyə, yəni ağır keçirməyə vəziyyəti arzulamaq. Allah şəhidlərimizə rəhmət eləsin. Vətənimizi qorusun. Çox sağ olun. Allah sizlərdən razı olsun. Allah razı olsun. Allah köməyiniz olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid ailələrinə səbir versin inşallah. Burada bizim tədbirimizdə qonaqlarımız da iştirak edir. İstəyirik ki, yavaş-yavaş qonaqlara da söz verək. Demək, burada şəhid ailələri, əlillər və müharibə veteranlarının müdafiəsi Zümrüt Şəhər Şöbəsinin sədri Şahmuradov Yasin Əzmə söz vermək istəyirəm inşallah. Buyursun. Dostlarım, Cəbrayilimizlə aydınlə görüşmüşüm. Təşkilatlar, üsullar, şəhərlərləri, əllər və mühəndələsə mənim müdafiəsi ictimaiyyətinin sədri Şahmuradovdur. Bizlər təhrir edirik bütün şəhərlərində, özümüzdən Cəbra, qardaşımız, Allahın yerini sənət edəsin, bütün dövdən qoşulurlar. Bütün şəhərlərimizə və qazilərimizlə məziyyətlərəm. Allah qazilərimiz, danslanmış şəhərlərimizə dağlıq vəzifləsin, yeri sənət olsun. Bunlar ölməlidir. Azərbaycan xalqın başını hazırlıq, bütün şəhərlərimiz. Qazilərimizə uzun ömür can sağlığı versin inşallah. Bizim bir qonağımız da var burada, Vətən naminə Birlik Partiyasının sədri Emin Babayev müəllim də məclisdə iştirak edib. Özünə borc bilib şəhid məclisinə dəvət olub, gəlib, Allah razı olsun o zaman. İnşallah ondan da biz kəlmə işləyək. Buyur mənə, xoş gəlmiş. Mən də hərbinizi salamlayıram. Düşünürəm ki, məndən qabaq çıxış edən natiqlərin dediyi sözdə nəinki burada yerləşən, hətta bütün dünyada yaşayan Azərbaycanlıların rəyici olacaq. Nə deyək, yəni Cəbrayil çox az bir yaşadığı ömürdə çox yaşayan, belə deyək də, insanlara bir örnək oldu, bir qəhrəmanlıq nümunəsi oldu. Həmin dövrdə, 44 günlük müharibə dövründə bilirsiniz, internet yox idi, yəni məlumatlar almaq biraz bu istiqamətdə çox çətin idi. Amma bu cür qəhrəmanların etdiyi əməllər çox qısa bir zamanda xalqın arasında yayılırdı. Biz, belə deyək də, bu hadisədən bir neçə saat sonra məlumatlandıq ki, bizim belə bir qəhrəman övladımız var və belə bir qəhrəmanlığı göstərir. Nə deyim, yəni hamımız fəxr edirik, valideynlərimin qarşısında başa edirik bu cür övlad yetişdirdiyinə görə. Bəli, Cəbrayil Corat kəndində anadolu. Amma burdan coratlara deyirəm ki, Cəbrayil təksin deyil. Yəni, Cəbrayil bütün Azərbaycanındır. Bütün dünyada yaşayan Azərbaycanlılarındır. Amma təbii ki, siz bu cür kəndinizlə fərq edə bilərsiniz. Təşəkkür edirəm. Allah rəhmət eləsin. Allah
Allah kömeksiz. Sağ ol. Meclisimiz devam edeyim inşallah. Burada bizim Zorat Kesebe Aksakallar Şurası'nın sədri Yahya Məlim de buradadır. Xarş edeyim, buyursun. O da bizim qəhrəmanımız haqqında, kəndimiz haqqında o məlumat versin inşallah. Bismillahirrahmanirrahim. Söz edinizi göre teşekkür ediyorum. Qəhrəmanlar haqqında ne kadar sözler deyilir, elə deyilir, elə bundan belə də deyiləcək. Nə qədər deyilsə, yenə də azdır. Çünki bunlar bizə şərəf verirlər, şərəf qismət edirlər. Mən öz başıma gələn bir hadisədən danışacağım ki, başqa bir ölkədə bir dəfə mənə deyib tutdular, elə tutdular ki, siz birinci Qarabağ döyüşündə döyüşmürdünüz və təslim oldunuz. Mən çox məyus oldum, sözsüz kimi onun cavabını vermişdim. Bunun səbəbləri var idi. Ancaq indi birinci gündə şu evlatlar, bu 44 günlük müharibədə belə bir şücaət göstərdilər. Hələ tarix belə bir şey görməyib ki, yaralısını atır çiğnindən, Şuşanın dağlarına çıxırdı, özü arxa tərəfdən dik yollarına. Bunlar bizə şərəf gətirdi. Həlbət ki, Cəbrail xalqımızın, tək Zoratın yox, Azərbaycanın, bütün Türk dünyasının fəxridir, qəhrəmanıdır. Elə qəhrəman kimi də qalacaq. Mən çox danışmayacağım için ki, danışırlar. O da mənim qohumumdur, evin nəvəsidir. Mən də bir fəxr edirəm ki, bizim qohumlardan da bir nəfər şəhid olmaqla bərabər şəhidlərimiz çox olub. Yəni, bir milli qəhrəman kimi yəni tarixə düşdü. Onların valideynlərinə təşəkkür edirəm, qohumlarının, qoham eləmən də qohumum olanın valideynlərinin qarşısında. Baş edirəm ki, belə bir evlad dünyaya gətirib böyütmüşsünüz. Sağ olun, əfəndim. Sözü vermək istəyən Zorat Qəsəbə Cümə Məsidinin axındı Hacı Sahib Məmmədov. Bismillahirrahmanirrahim. Salamlayıram hər kəsi belə gözəl şəhid məclisində iştirak etmək üçün Allaha şükrümü həm sənalı bildirirəm. Təşəkkür edirəm şəhid qardaşımızın adına bu cür Məclis təşkil olunub, təşkilatçılara, iştirakçılara Allahdan hamıya dünya və ahirət müvəffəqiyyətlər arzulayıram. Şəhid müqəddəsdir, müqəddəs bir məfhumdur, müqəddəs bir kəsdir. Şəhid elə bir insandır ki, onun qiymətini Allahın özü verib, Peyğəmbərimiz verib, Allahın dostları verib. Şəhid Qur'an-ı Kerim'in ayəsinə görə diridir, yaşayır, ölməyib. Hətta Qur'an-ı Kerim bir yerdə buyurur ki, haqq uğrunda, Allah yolunda öldürülənlərə ölü deməyin. Bir ayədə buyurur ki, hətta onları ölü zənn etməyin. Nəinki ölü deməyin, dilimizə gətirməyin, hətta fikrimizdən belə keçirtməyin. Biz bugün şəhid Cəbrail qardaşımızın ad gününə toplaşmışıq. Adətən yaşayan insanlar üçün ad günü keçirdərlər. Yəni o insan ki, artıq dünyasını dəyişib, ona ad günü keçirtməzlər. Amma bu şəhidlər bu cəhətdən fərqlənir. Həm də biz ona ad günü keçirtməklə onu demək istəyirik ki, şəhid sən yaşayırsan, həqiqətən də dirisən, həqiqətən də Allah yanında böyük məqam sahibisən. Və əgər biz sənə ad günü keçirdiriksə, mövluduna toplaşmışıqsa, bu sənin həyatından, daha ali həyata sahib olmağından xəbər verir. Qur'an-ı Kerimdə məli, bir çox ayələrdə Qur'an oxuyanlar, möminlər bilirlər ki, Allah Taala and içir. Məsələn, günəşə and içir, aya and içir, ağaca and içir. Geciyə and içir, gündüzə and içir. Adam fikirləşir ki, görürsən, Allah niyə günəşə, məsəl üçün, günəşə and içir? Günəş nə qədər qiymətlidir, nə qədər dəyərlidir, nə qədər müqəddəsdir ki, Allah ona and içir? Quran-ı kərimi izah edən, təfsir edən böyük ustadlar, alimlər buyururlar ki, bu ona görədir ki, günəş öz nurunu özü üçün saxlamır. Onda
fədakarlıq var, onda vermək var. Aləmin yaradılışına baxanda, yaranmışlara baxanda biz bunu görürük ki, ağac meyvəsini, kölgəsini özü üçün saxlamır, başqasına faydalıdır. Günəş başqası üçün faydalıdır, sadəcə öz istisində qızınmır, başqasını da öz istisində hərarətli eləyir. Və ilaxır, Allah-u Teala bunlarda fədakarlıq ruhu var deyə, ruhiyyəsi var deyə onlara and içir. Şəhid də müqəddəsdir və şəhid o insandır ki, onun ruhuna and içilir, onun məzarına and içilir. Niyə görə? Çünki o ən şirin canını fəda eləyir. Şəhid o kəsdir ki, o özü üçün yaşamayır. Cəmiyyətdə bir şam kimidir. Yanır, amma yanmaqla özü ərimir. Başqalarını nuraniyyətə çıxarır, işığa çıxarır. Bəli, belə bir işığına toplaşdığımız şəhid qardaşımızın ad günündə Allahdan onun yaxınlarına, valideynlərinə səbir diləyirəm. Allah-u Teala inşallah yaralı qazilərimizə də tezliklə şəfa versin. Allah-u Teala cəmi şəhidlərimizi öz rəhmətində qərq eləsin. Allah-u Teala şəhidlərimizin yaxınlarına, əzizlərinə Allahdan səbir diləyirik ki, həqiqətən də çox ağırdır, amma həm də şərəflidir. Allah-u Teala bu neməti belə deyək, qurbanlıq neymətini, qurbanlığın özü bir şəhidliyi, qurbanlıqdır, onu hər kəsə, hər ailəyə nəsib eləmir, hər xalqa nəsib eləmir. Əgər bu neymət bu xalqda varsa, gələk onun qədrini bilsin. Biz də boynumuzun borcudur, vəzifəmizdir ki, şəhidlərimizin boynumuzda olan haqqını bilək və olanın haqqı qarşısında daim təzim edək. Allah razı olsun təşkilatçılardan, Allah var eləsin, Allah qəbul eləsin inşallah. Çox sağ olun, Allah razı olsun. Allah ömrə üzərinizə bərəkət versin inşallah. Məclisimizdə şəhid ailələri də iştirak edir. Coratın igid qəhrəman şəhidləri, yəni bir deyil, iki deyil, 10 dənə şəhidimiz var. Şəhid ailələrinə söz vermək istəyirəm. Hacı Əhməd var, yaşda aqsaqqaldır, qoyub onu dəvət eləyə bilinizi. İnşallah onu şəhid ailələrində söz verəcək. Buyur, Hacı. Buyur, yalın. Bismillahirrahmanirrahim. Ay, qardaşlarım, qardaşlarım, bu ocağına yığışdırmaq bir ikidim. Az günü dünyalar gəlməyəm olduğu için deyiblər. Cəbrailə bağlıdır, səbəbkardır, oldu, qəhrəmanımızdır, oldu. Ümumən bu Azərbaycanda bu ikinci Qarabağ müharibəsində nə qədər iştirak etmiş əskərlərimiz, şəhidlər, şəhidlərin valideynləri varsa, bir şəhid atası kimi hamının qarşısında baş verir. Danışmağa deməyə söz çoxdur. Birincisi, həmd olsun Allaha ki, Mühəmmədi bəndələrin ən fəzilətlisi qərar verib və İslamın bütün ədəb ərkanların, bütün hər bir yaxşılıqları ki var, onun vasitəsilə bizə əta edir. Biz şəhidlik deyəndə bilirsiniz ki, İslamda Həzrət Hüseyindən əvvəl də şəhidlər olub, Əl-Əl-Əsəman şəhid olub. Həmzəyi şübhədə şəhiddir, amma gətirilər, bağlayırlar imamsı. Çünki yer üzündə Hüseyin qədər də fədakarlıq eləyən, yəni bu qəhrəmanların ən balacasının yaşı 6 ay olur, ən böyüyünün də 90-dan yuxarı olur. Yəni Əli Əsərdən ta Həbib İbn Məzahirə qədər. Bu yolun davamçılarıdır, hələ də yetişirlər, gedirlər, bəli vətən. Çətinliyə düşəndə, dara düşəndə, işğalda olanda, zillətdə olanda vətənin qeyrətdə onları ayağa qalxar və neyləyənlər düşmənlə mübarizəyə qalxarlar, fədakarlıq göstərib, mübarizədə qalib gəlib, azad edirlər. Bilirsiniz ki, bizim bu dövlətimiz 30 ildir bu əziyyətə düçar olmuşdur, bizim mənfur qonşularımız ki, bizim başımıza bu qədər çətinliklər, boyunlar açıblar, artıq ki, şükürlər olsun ki, buna da son qoyuldu. Bu qələbədə də qələbə qazanıldı. Mən Cəbrailin valideynlərinə, ümumən xalqımıza başsağlığı verirəm. Hər kim ki bizlərə belə yaxından bu işlərdə kömək edir, Allahlardan razı olsun. Allah Taala bizim qəsəbə cəmaatımızı ki belə vəhdət yaratdılar, bizlərə kömək elədilər, istər nahid olsun, istər ki sədrimiz olsun, Varis müəllim,
və yaxud da ki, burada əyləşiblər, indi mən bunu müəyyən bir iş xatirinə demirəm, Firudinin özüdür, Allah razı olsun ondan ki, bu işdə bizə çox kömək edir. Çünki qəlbi sınmış insanlarıq da, mənim şəxsən deyim ki, bircə oğlum olub, o da 12 ildən sonra olub. Daha mənim nə evladım var, nə obisi var, nə obisi var. Tək qalmışam darımdan, ikisimiz, dərslərimizdən. O bir söhbət var, deyirlər ki, ata ağlayar, ata həmiş ağlamaz. Onu kim bir ki ağlayır? Kişi ağlamaz. Amma o vaxt ağlayar ki, onda zülmətlər çöküb, bayraqlar elə. Çətindir bəzən. Çünki mən baxıram, görürəm, biz valideynlər qaytarılan torpaqların, qayıtmayan oğullarının valideynləriyik. Dərdimiz də böyüdür bizim. Biz bunu öz qəlbimizdə yaşayırıq. Ya mən qoladım da, Allah onu rəhmət eləsin qəlbini üstündür. Fələklərə yüksəldər, hünər, cəsarət səni, hünərsiz alçalarsan, tapar əsarət səni. Buna bir hünər lazım idi ki, bu 30 ildə bu da oldu. Qalxdılar ayağa və getdilər, müəyyən qədər də olsa nailiyyətlərimiz var. İnşallah Allah bizi zəfərlərdən zəfərlərə aparar. Bizim qəsəbəmiz doğrudan da xeyrxah insanlarla, ondan sonra müəyyən sahələrdə tanınmış adamlarla, istər idman sahəsində olsun, istər ki, ədəbiyyat sahəsində olsun, irəldə gedənlərdən olub. Biz də bunun sakinləriyik və bunu, bu yolu, bu gedişi başqalarına qoymarıq. İnşallah müəllimlərimizə, bizim dindarlarımıza, necə deyənlər ki, minnətdarlıq edirik ki, bu cür şagirdlər, bu cür tələbələr, bu cür oğullar, evlatlar tərbiyə eləmişsiniz, böyülmüşsünüz, bunlarla əziyyət çəkib məşğul olmuşsunuz və bunlar da imtihandan uzaq çıxıblar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah şəhid valideynlərinə səbr versin. Allah Taala qazilərimizə də şəfalar versin. Allah razı olsun. Çox sağ olasın. Allah sizə səbr versin inşallah. Allah razı olsun. Biz də daim sizin xidmətinizdə inşallah. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Mən sözü vermək istəyirəm indi şəhidimizin böyük əmsi Tahir müəllimə. Yaları hazır çıxış eləyəndə dedi ki, bizim soy kökümüz var, Coratın tarixi var. O demək istəyirəm ki, Cəbrailin babasının atası dövrə Coratda olur. Bəzi yerlər, bəzi məlumatlar yayırlar ki, düzgün olmayan məlumat, amma onun əsr kökü Coratdan olub, olub onun babasının kökündə dövlət, sonra isə sahib olub, onun babası. Sahib də indi bizim dövlətin atasıdır. Mən istəyirəm bu Corat cəmaatı bilsin və yaxud bilirlər ki, bu kökü onun əsl Coratdandır. Babası ona sahib Esseri dönəmində özü idmançı olur. Spartak Esserinin, Spartak cəmiyyətinin qalibi olub Esseri üzrə. Bu, o deməkdir ki, deməli bu kökdən gəlir ona. Belə sahibin özü, bu Cəbrailin özünün yetişməyində böyük rolu olur. İndi məsələn biz deyirik, o elə bir ki, Allahdan bir vergi olur. Onu hazırlayıb, idmançı kimi hazırlayıb, özü də cəsarətli olub. Cəbrail onun cəsarətini də yaq qeyd edildi ki, bir qərargaha, hər hansı bir hərbi qərargaha girmək, o deməkdir ki, bir ordunun başda duranlarını məhv eləməkdir. Bu ordunu məhv eləməklə elə bir düşməni çöktürür. Bizim bu qəhrəman, ona əsr elə bir kamısının ürəyində milli qəhrəmandır o. O milli qəhrəman kimi, böyük bir şücaət göstərib, həmin qərargaha daxil olub, bir neçə yüksək vəzifəli şəxslərin məhv edib və geri dönəndə onu öldürdükdən sonra onları hələ bir neçə nəfərlə də vuruşur. İndi düzdür, dəqiq məlumat verilməyib. Həm də o geri dönən, əvvəlcədən də deyib ki, onun zabitlərinə ki, siz gəlməyin. Mən bu adamda əvvəlcədən şücaətli, mərdli qanında olub, bu da soy kökdən gəlir. Elə bir şey demək istəyirəm ki, məsələn, Corat kəndi
18-ci ildən sonra bu indi çıxış eləyənlər dedilər. Ermənilər ki bizim cəmaatın başına elə oyun gətirib. Bizim cəmaatı qırmışlar. Ondan sonra elə SSR-nin dönəmində də Zorat kəndində bir erməni haqqı adamı yaşamıyor. İcazə də verməyiblər. Çünki onlar bilir ki düşmən kimdir. Əvvəlcədən də onların qəlbində bunlara qarşı həmişə nifrət olur. Bizim də bu yetişdirdiyimiz bu cavanlar özlərini çox mərd, qəhrəman kimi göstərərək qoruşurlar. Bu bizim o 10 şəhidimiz elə belə deyil. Onların kökdən gələn bütün o tərqiyə, nəsiyyə, qürurdur. Allah hamısına rəhmət eləsin, Allah şəfa, bizim qazilərə şəfa versin, Allah köməkləri olsun. Bizim qazilərimiz olmasaydı, elə bir ki, birinci Qarabağ müharibəsində də, ikinci Qarabağ müharibəsində də biz belə rahat nəfəs ala bilməzdik. Eyni zamanda bizim şəhidlərdə. Allah hamısına rəhmət eləsin şəhidlərimizi, Allah qazilərimizə can sağlığı versin, Allah köməkləri olsun. Çox sağ olun. Çok sağ ol xanımlarım. Allah size can sağlığı versin inşallah. Məclisimizdə bir qonağımız da var. Tarix araşdırmacıdır. Bizim Zorat kəndimiz haqqında da bizlərə bəzi məlumatlar verib. Allah kömək olsun. Çox əziyyəti olur. Fəyalə xanım əri salmanı istəyən dəvət edin. O da inşallah bir şəhərlə görürsün. Rəhman və rəhimli Allahın adı ilə. Allah rəhmət eləsin Cəbrayil Dövlətzadəni. Azərbaycanın əsrlər boyu sərkərdələri olub, 21-ci əsrin sərkərdələri də ki, 44 günlük günlük müharibənin şəhidləridir. 2 il bundan öncə mən Corot kəndinə səfər etdim. Və Kərbəla Nahil qardaşımızla tanış oldum və tədqiqatın nəticəsində həm Corat kəndini tanıdım, əhalisini tanıdım, həmçinin, yəni, təəssüflər edirəm, Allah rəhmət eləsin, yəni deyirəm ki, bu məclisdə iştirak elədim neçə vaxtdan sonra. Şəhid atalarından, analarının qarşısında söz demək çox çətindir mənim üçün. Vaxtı ilə əsrlər öncə mənim ulu babam da, cəddim də Bakı torpağı üçün döyüşdü və Bakın torpağına göz dikən generalın başını kəsdi, Sisyanovun başını, Əmir Həmzə Hacabid bəy və o daha sonralar Corat kəndinin də hakimi oldu. Yəni, mən Corat kəndinə səfərim, elə məhz bu tədqiqatım oldu ki, şəcərəmin axtarışına çıxmışdım. Və çox söz danışa bilmirəm. Allah rəhmət eləsin, deyirəm nənəsizə. Allah sizə səbir versin, böyüklüyünə nəsiyə olmayın. Qısaca bir şəhidlərimizin ruhuna bir şeir qirayət etmək istəyirəm. Torpağımda dava gedir. Allah mənə sən kömək ol. Düşmən məni yeyib dedir, Allah mənə sən kömək ol. Oğlum şəhid, qızım şəhid. Min bir şirin arzum şəhid. Şəhid oldum, özüm şəhid. Allah mənə sən kömək ol. Mən yenə mən olmalıyam. Qisasımı almalıyam. Mütləq zəfər çalmalıyam. Allah mənə sən kömək ol. Sağ ol. Çox sağ ol, Mənə xanım. Allah razı olsun. Məclisimiz hələ ki davam edir inşallah. Bizim burada bayaq dediyim kimi Corat kəndi bütün sahələrdə vətəninə, xalqına, millətinə layiqli evlatlar yetirir. Həmçinin idman sahəsindəki bizim elə idmançılarımız var ki, dünyada tanınan idmançılardır. Onlardan da bir Rafail Ağayevdir ki, biz ondan telefon danışırdıq. Çox gəlmək istəyirdi. Bəzi səbəblərdən iştirak edə bilmədi, bəzi görüşləri var, bilirsiniz, olimpiyadadan, gümüş medalla qaydı və şəhidin ailəsinə, yaxınlarına başsağlığı verdi. Və mən sözü vermək istəyirəm,
Soratın idmançısı, karate ustası Namık müəllimə söz vermək istəyirəm. Onun da Sorat sakinlərinə, Soratın o gənc uşaqlarının üstündə əziyyəti böyükdür. Təşəkkür edirəm ona və buyursun o da inşallah. Təşəkkür edirəm. Salamın yapımımıza, aksaqlarla bizi istəyirəm, bizə söz verirəm. Böyle həm də söz veririz, ağırdır. Günləri şəhidimizin, qəhrəmanımızın məvludu gündür. Mən belə başa düşürəm, onun şəhid qardaşlarını yad edəmək, bizim qəhrəman qardaşımızın xoşuna gəlməz. Birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsində ümumiyyətlə Türk dünyasının şəhidlərini, Kərbəla şəhidlərini yad eləmək üçün bir dəqiqəlik sükut hamı xahiş edirəm. Bir dəqiqəlik sükut hamı ola, yad eləyə hamı ola. Əqidəsinə, valideynlərini aldığı tərbiyəsinə, oxuduğu məktəbdə müəllimlərindən aldığı tərbiyəsinə bağlıdır. Mən öz sahəmdən idman sahəsindən danışacağam. Bizimiz cüdo idman növünə məşğul olub. Yaşını gənc olmasına baxmayaraq, nailiyyətləri olub. İnşallah bizi də onu yarışlarda, tədbirlərdə, gələcək yarışlarımızda adına tədbirlər inşallah keçirmək məqsədində planlarımız var. Valideynlərinə başsağlığı verirəm. Sizə də xoş gəlin deyirəm, təşəkkür edirəm. Əziyyəti olan, pərdə arxası, adı çəkilmək istəməyən qardaşlar, yoldaşlar var. Kimin əziyyəti var, haqqınızda Allah dediyin çox sağ olun, minnətdarım. Beynimə bu anda gələn bir fikri söyləmək istədim. İnsan ömrü o qədər qısadır ki, bir kəpənək ömrünə bənzətdim. Bir insan 150 ildə yaşaya bilər, 90 ildə yaşaya bilər və çox mənasız bir həyat sürə bilər. Nə cəmiyyət üçün, nə yaşadığı məkan üçün, nə vətən üçün, nə öz ailəsi üçün bir misqal belə xeyir verə bilməz. Yəni, elə ömür qala bilər. Amma cəmi 20 il nə deməkdir? Bir kəpənə göyürüm. Çox təəssüf ki, şair təbim yoxdur mənim. Mən kino rejissoram, sırf sənədli filmlər çəkirəm və şair təbim yoxdur ki, o kəpənə ömrünü bu şəhidlərin üçün vəsv edeyim. Bu, qazaqlı olsam da şair təbim yoxdur. Təəssüf elədim bu andakı şair deyiləm. Bir kəpənə ömrü yaşayıb, siz o simaya baxın. Mən müharibə başlayanda, müharibə olan 44 gün elə qazaqda oldum orada. Birinci Qarabağ müharibəsinin şəhidində Milli Qəhrəmanlıq filmi çəkirdim və hər gün gələn 3, 4, hətta 12, 5 şəhidin dəfinində gecə telefonlarımızın işığına dəfin edirdik. Bu anaların çəkdiklərini özünüzdə hiss eləmək istəyirdik, amma mümkün deyil. Nə qədər işlər görsək, nə qədər fəaliyyət göstərsək, yazsaq, çəksək, dünyaya çatdırsaq, o anaların bir göz, bir damla gözyaşını qaytara bilmərik, belə bilmərik. O kəpənə ömrünü qaytara bilmərik. Mən çox üzr istəyirəm. Çox-çox üzr istəyirəm. Hamısından mənim evladım yoxdur. Həmişə pis oldu, amma o analara görə deyirəm ki, mən evladım olsaydı, şəhid olsa dözə bilməzdim. O necə dözə bilirlər olaq? Və həqiqətən o gözümü Allah verir, çünki biri var bir qarğa ömrü, 300 il qarğa ömrü yaşayasam, biri var ki, 20 il kəpənə ömrü yaşayasam. Biz ölünceyə qədər, Azərbaycan var olduğu qədər onlara borçluyuq. Ancaq onlara borçluyuq. Aldığımız nəfəsə görə də onlara borçluyuq. Qarşınızda baş əyirəm o ailələr, o
Onun karşısında baş ayıram ben. İnanın ben hakikaten səmimiyyətimlə, içimdəki bu İslam səmimiyyətlərimdir. Allah razı olsun. Çox sağ ol. Hamı tanıyır Cəbrəli, elə oğuldan qarmaq sayır. Böyüdü halar zəhmət ilə, alırıq onu rəhmət ilə. Bu günə şərait yarattı, Allah min əvəzin versin inşallah. Sizlərə təşəkkür edirəm ki, biz məclisimizi ziynətləndirdiniz. Şəhid ailələrin qarşısında yenə də baş əyirik. Daim xidmətimizdəyik. Bu qədər. İnşallah yəni, yaxın günlərdə də şəhidlərimizin il dönəmləri yaxınlaşır. Allah nəsib eləyər, inşallah orada görüşərik şəhidlərimizi, bir daha anarıq. Təkcə il dönümü deməyək, qələbə gününüz. İnşallah. Allah olan ruhlarını şad eləsin. Allah ailələrinə səbir versin. Və səlamu aleykum və rəhmətullah və bərəkətullah. Allah razı olsun.